Müğənni Afət Fərmanqızının keçmiş sevgilisi Rafət Əzizağaoğlu teleaparıcı jurnalist Sara Səfuriyəni məhkəməyə verib. Baku WS xəbər verir ki, məhkəmə Nəsimi rayon məhkəməsində baş tutacaq. İlk məhkəmə iclası 13 dekabr tarixində saat 11:15-də keçiriləcək. Xatırladaq ki, Səfurə Fərmanqızının məşhur iş adamı kimi qələmə verdiyi Hacı Roma kimi tanınan şəxsin əslində saxtakar qadın ofisçisi Alfons olduğunu açıqlamışdı.